vətəndaşımızı qətlə yetirdi. 700-dən yuxarı adamı həbs olundu, itkin düşənlər oldu. Və beləcə Azərbaycanda müstəqillik, azadlıq, istiqlal uğrunda savaş başladı. Və bəlkə ona qədər də Ermənistan-Azərbaycan münaqişəsi fonunda itkilərimiz olmuşdu. Ona qədər də fevraldan, 88-ci ilin fevralından başlayan bizim itkilərimiz var idi. Amma ən böyük itkini, biz kütləvi itkini 90-cı ilin 19 yanvarından 20-sinə keçən gecə oldu. Mən hamıdan xahiş edirəm, 20 yanvar şəhidlərimizin, bütün Azərbaycan şəhidlərinin xatirəsini bir dəqiqəli sükutla yad edək. Allah rəhmət eləsin. Dəyərli dostlar, seçki marafonu olmasaydı, seçki dövrünün, təbliğat dövrünün qısa olmasına rəğmən bugün görüşdük. Yoxsa bugün o qədər də əziyyətə salmazdıq. Bu hüzün günü ilə bağlı sizi çox da yormazdıq. Sabah əslində həm də bir sükut günü elan edəcəyik təbliğatımızın özündə də şəhidlərimizin ruhuna sayıq olaraq. Amma bugün sizləri narahat elədik. Mən sizin üçün təzə adam deyiləm. Bu seçicilər üçün təzə adam deyiləm. Mən bu ərazidə, bu yerdə sizlərlə görüşlərim olub. Sizlərlə, bax elə bu xeyir-şəri məclisində görüşmüşəm. İndi gələndə yollara baxıram. Yollar dağılmış, sanki yiyəsiz, bomba düşmüş. Müharibədən sonraki bir xarabalığa oxşuyur. Uzaq olsun evdən, eşikdən. Heç elə bir yiyəsi olmayıb. Amma mənim xatirimdədir 2010-cu ildə bu küçə, məhz bu küçə düzəldilmişdi. Hamısı insanlarımız rahat ayağı palçığa batmadan gedirdi. Məhəllə problemlərimizin hamısını bilirik. Binalarımız da köhnədir. İstiliyimiz də ürəyimiz istəyən kimi deyil. Bizim evimiz, eşiyimiz istədiyimiz kimi qızdırılmır. Mən böyük mənada problemlərimizdən də danışacağım. Amma hələ indiki mərhələdə həyətimizdə uşaqlarımızın oynamasına da şərait yoxdur. Böyüklərin, aqsaqqalların istirahat etməsi üçün, təqaüdçülərin istirahat etməsi üçün də yer yoxdur, güşə yoxdur. Parklardan, istirahat mərkəzlərindən danışmaq istəmirəm. Sizə bukletlər veriləcək və yəqin ki, bəlkə də alanlarınız da olub, onların böyük əksəriyyətində məhəllə problemlərimiz nədir, məhəllə problemlərimizi necə həll edəcəyik, onun yolları var. Mən o barədə geniş danışıb sizləri yormaq, bu soyuqda sizlərin burada zamanını almaq istəmirəm. Sizlər bilirsiniz ki, mən o sözü dedimsə, bunu edəcəm, mütləq edəcəm. Nə olmağından asılı olmayaraq edəcəm. Və bir daha sizin hamınızın qarşınızda deyirəm, bu məhəllənin, ətraf binaların heç birinin həyətiyanı problemi olmayacaq. Növbəti mərhələ üçün abad məhəllənin ən yaxşı yerlərindən biri məhz bura olacaq. Abad məhəllə proqramını Azərbaycanda, Bakı şəhərində ilk başlayan biz olmuşuq. 2000-ci ildən o problemləri həll eləyə bunun hamısını biz gündəmə gətirdik. İndi şükürlər olsun ki, çox yerdə bunun hamısını artıq həll etməyə, bu və ya digər şəkildə çalışmağa başlayıblar. Görək, seçkidən sonra biz həm icra strukturunun, həm bələdiyyənin, həm Respublika səviyyəli Bakı Şəhər İcra Hakimiyyətinin üzərinə düşən vəzifələr nədirsə və bir millət vəkili kimi mənim üzərimə düşən nədirsə, onların hamısını israrla mütləq və mütləq həyata keçirəcəyik və onların hamısını mütləq yerinə, yoluna qoyacaq. Həm də ölkəmizin problemləri var. Bizim təqaüdçülərin problemi var. Bizim təqaüdçülər bugün elə bir təqaüd alırlar ki, o təqaüdlə bilmirlər, dərmanlarını alsınlar, sağlamlıqlarını qorusunlar, yoxsa çörək puluna çatsın o pul. Bizim bugün xəstələrimizin problemi var. Xüsusilə şəkər, xərçəng xəstələrimizin, uzun sürən xroniki xəstəliklərin hamısını dövlət tərəfindən necə maliyyələşdirilməsi, onu
onlara pulsuz dərman preparatlarının necə verilməsi, müayinəsi çox ciddi bir problem içərisində seçicinin, vətəndaşın problemi həll edə bilməyəcəyi bir səviyyədədir. Hər kəsin bugün istər şəkər, istər onkoloji xəstələrini müalicə etməyə gücü yoxdur. Nəinki bunlar, bugün insanlarımızın böyük əksəriyyəti özünün sağlamlığını qorumaq üçün ildə azı 2-ci dəfə həkimə gedib normal müayinədən, normal həkim müayinəsindən keçə bilmirlər. Tibbi siğortanın indi yeni bir mərhələsini tətbiq ediblər, nə dərəcədə olacaq, necə onu həyata keçirəcəklər, hələ demək çox çətindir. Amma həkimlərin maaşları, müəllimlərin maaşları, gənclərin iş tapa bilməməsi, Ermənistan-Azərbaycan münaqişəsinin həll olunmaması, bütün bunlar bizim ümumilli məsələlərimizdir. Bəzən millət vəkili haqqında təkcə belə bir düşüncə var ki, millət vəkili məhəllə problemləri təkcə həll etmək üçündür. Mən millət vəkili olaraq məhəllə problemləri onsuz da dedilər, demədilər. Xoşları gəldi, gəlmədi. Onsuz da həll edəcəm. Özüm gücüm çatana özüm həll edəcəm. İcra hakimiyyətinin gücü çatana olanda ona həll etdirəcəm. Bələdiyyənin gücü çatana ona çatmayacaq ümumi respublika səviyyəsində məsələni qaldırıb həll edəcəm. Amma biz həm də bir ölkənin millət vəkili kimi ölkə problemlərini gündəmə gətirməliyik. Biz ölkəmizin gənclərinin təhsil məsələsini, ölkəmizdə təhsil alan gənclərin növbəti mərhələdə iş məsələsini həll etməyi bacaran qanunverici bazanın formalaşdırılmasını tələb etməliyik. Biz ölkədə insan haqlarının, biz ölkədə demokratiyanın, azad demokratik şəraitdə insanların yaşamasını təmin edən bir cəmiyyətin qurulmasını istəyirik. Bizim həm də mücadiləmiz, həm də mübarizəmiz bundan ötürüdür. Millət vəkili təkcə gəldi, bir məhəllədə bir problemi həll etdi, ümumi respublika problemləri qaldı, belə də deyil. Ona görə mənə uzun illər bu mandatı sizlər vermişsiniz. Mən o mandatın sayəsində uzun illər Azərbaycanın Milli Məclisində istisnasal da bu problemləri qaldırmışam. Haqqı tapdalanan kim olub yanında olmuşam. Haqqı pozulan kim olub onun məsələsini qaldırmışam. Azərbaycanın bir təbəqəsi olmayıb. Azərbaycanda bir nəfər sosial qrup nümayəndəsi olmayıb ki, mən onun problemlərini Milli Məclisdə qaldırmayayım. Elə şey ola bilməzdi ki, mənim münasibətindən asılı olmayaraq adamların hüquqlarını müdafiə etməyim, demokratik haqları müdafiə etməyim, azad məhkəmələr məsələlərində insanların hüquqlarını pozan məhkəmələrin, insanların hüquqlarını tapdalayan orqanların, hüquq mühafizə orqanların məsələsini parlamentin tribunasından səsləndirməyim. Bəli, ağır bir məsələlərdir. Tək bir millət vəkilinin öhdəsindən gələ biləcəyi məsələ deyil. Amma arzu edək ki, bu seçimlərdə o qədər demokratik düşüncəli, fikirli insanlar seçilsin ki, o parlamentdə bu məsələlərin hamısını qaldıra bilsin, hamısının həllinə nail ola bilsin. 35-ci dairə qaynar dairədir. Hamı buradan demokratik seçki gözləyir. Mən hərdən zarafatla deyirəm, bura Azərbaycan parlament seçkilərinin, milli məclis seçkilərinin azadlıq adasıdır. Hamı buradan demokratik seçki gözləyir, hamı bura baxır. Niyə? Çünki bu vərdişləri sizlər formalaşdırmışsınız. Bu ərazidə qapını döyüb tək nadir hallarda seçki deyə bilər ki, mən seçkiyə getməyəcəm, mən seçkilərə inanmıram. Seçimini deyir, adamlar deyir, hə, seçəcəmmi, seçməyəcəmmi, kimin arxasınca gedəcəm, kimi dəstəkləyəcəm, kimi dəstəkləməyəcəm. Başqa dairələrdə tanışlarınız, yaxınlarınız, doğmalarınız var. Onların ərazilərində bəlkə heç millət vəkilinin uzun illər nə üzünü görən olub, nə tanıyan olub, nə görən olub. Hə, heç bizim seçicilərin də bəxti son 4 ildə gətirmədi, son 4 ildəki millət vəkilinin nəinki üzünü görən oldu, heç adını da işidən olmadı. İndi də namizədlərimiz çoxdur, alternativlər var. 14 nəfər təxminən bu dairədən seçki marafonuna qoşulub. Hamısını sevgi ilə, hamısını hörmətlə xatırlayıram. Adımıza bəzi şeylər deyirlər, kimisə görüşü baş tutmur, kimisə görüşündə seçici etiraz edir, kimisə görüşündə seçici namizədə öz seçiminin olduğu barədə məlumat verir, bizim üzərimizə yıxırlar. Hə, lətfəsi bizdən uzaq, deyir, yer bərk olanda öküz-öküzdən görər. Biraz problem çoxdur dairədə. Adamlar seçici ilə ünsiyyətə girə bilmirlər, seçici səs ala bilmirlər, İqbal Ağazadədən görürlər. Nə olur İqbal Ağazadə eləyir, nə olur İqbal Ağazadə təşkil etdi. Biz dünən sosial şəbəkələrdə də bir status yazmışdım. Yəqin hamınız Böyük Dayaq filminə baxmışsınız. Rüstəm kişi deyir ki, nə olar yazırsan yaz, altından imzanı qoy. Mən dünən yazdım, dedim mən
etdiyim şeyin altından imzamı qoyuram. Mən Yarməmməd deyiləməmişəm bu həyatda. Bu yaşıma gəlmişəm, mən Yarməmməd olmamışam. Etsəydim, imzamı qoyardım. Etsəydim, imzamı qoyub, deyərdim, onu mən eləmişəm. Bunu edəcəyim şeyin arxasındayım, sona qədər. Amma bizim kiminsə namizədliyinin üzərində təbliğat qurmaq, kiminsə namizədliyinin üzərində bir özümüzə PR düzətmək, seçicini hətta o məsələlərdə məcbur etmək, bizə olan münasibətindən sui-istifadə edib seçicinin hansısa bir namizəd üzərinə getməsini təşkil etmək, bu bizim kitabımızda yoxdur. Biz mübarizəni də, dostluğu da, mücadiləni də, hətta davanı da kişi kimi etdik. Biz babalarımızdan gələn o tarixə ənənələrin hamısını qorumuşuq. Yəqin rəhmətli Fərman Kərimzadənin Qarlı Aşırım kitabını, onun əsasında çəkilən axırıncı Aşırım filmini görmüsünüz. Filmdə o yoxdur o hissə, amma Qarlı Aşırım kitabını oxuyanlar bilir, Kərbəlayı məcbur olub Arazdan keçməyə gedəndə hamilə gəlinini öz düşməninin qapısına gətirir. Deyir ki, mən gedirəm, amma bunu sənə həval edirəm. Biz kişi kimi düşmənçilik eləmişik. Kişi kimi düşmənçilik eləmişiksə, bu gəlinim sənə əmanətdir. O da oğlunu verir Kərbəlayıya, deyir ki, apar, gələndə əmanətimi qaytararsan, əmanətinə apararsan. Elə olur ki, geri qaydanda, arazda, atışmada düşməninin oğlu öldürülür. Gəlir, deyir, boynum qıldan incə. Bunun da Kərbəlayının da nəvəsi oğlan olur, gətirir, çağırır, deyir, gətirir. Gətirir, təhvil verir və bir kişilik, bir düşmənçiliyin də kişi kimi aparılmasının nümunəsini qoyur ortalığa. Biz onlardan tərbiyə görmüşük, biz onların davamçılarıyıq, biz o nümunələri Azərbaycana da, insanlığa da, münasibətlərə də gətirən adamlıq. Sözüm var, sözüm açıq deyirəm. Mən heç parlamentdə oturanda, heç o parlament tribunasından üstü örtülü, nə bilim, böyrüm başını sığallayan bir söz demədim. Sözüm oldu, birbaşa dedim. İstifa lazım oldu, istifa dedim. Pissən, pis dedim. Yaxşısan, yaxşı dedim. Bugün də yaxşı olana yaxşı deyirəm, pis olana pis deyirəm. Və ona görə də bizim elə bir şeyə ehtiyacımız yoxdur. Olar ki, sizlə də görüşə gələrlər. Dinləyin, görün adamlar nə deyirlər. Görün adamlar keçdikləri yol, proseslərə münasibəti sizi qanə edirmi? Mən gözlərinizin önündəyim. Mənə etimadınız, etibarınız olmasaydı, bu qədər insan bu soyuq havada gəlib burada oturmasaydı, mən ömründə sizin qarşınıza gəlməzdim. Ömründə mən gəlib sizin üzünüzə baxıb da bu şəkildə danışa bilməzdim. Mənim haqqım olmasaydı, mən özümü ən azı bir damcı haqlı hesab etməsəydim, mən seçicimin qarşısına çıxmazdım ömründə. Mən çox az iş görmüşəm bəlkə seçicilərim üçün, amma seçicim heç vaxt mənə görə utanmayıb. Seçicim heç vaxt mənə görə xəcalət çəkməyib. O milli məclisdə danışan, sözünü deyə bilməyən, danışarkən də millətin, xalqın, vətəndaşın, seçicinin problemlərinə yad olan və yaxud da onları aşağılayan bir mövqeyi ortada olmayıb sizin millət vəkiliniz, seçdiyiniz deputatın. Və ona görə də 125 millət vəkili içərisində neçə nəfər vəkilliyi eləyibsə bu millətə, onun biri hər zaman mən olmuşam. Niyə? Çünki sizin dəstəyinizdən getmişəm. Niyə? Çünki sizlər etimad göstərmişsiniz. Mən hesab edirəm ki, Azərbaycanın bugün problemləri, hesab edirəm ki, Azərbaycanın bugün burada bu məhlə çərçivəsində, bu binanın, bir binanın həyəti çərçivəsindəki görüşdə Azərbaycan cəmiyyətinin bütün problemlərinin hamısının bir xəritəsi var hər bir adamın üzündə. Hər bir adamın sosial vəziyyətdən tutmuş ümumilli məsələyə qədər, hər şey təqayüçüdən tutmuş müəlliminə qədər, həkimdən tutmuş məmuruna qədər, işsizinə qədər. Hər kəs bu problemi bir Azərbaycan çərçivəsində yaşayır. Mən inanıram ki, Azərbaycan çərçivəsində o problemlərin hamısını qabarda bilən, onun qanunvericilik bazasının təkmil hazırlanmasına xidmət göstərə bilən, mövqe qoya bilən birisi olacağım. Mən istərdim ki, sizlər təkcə öz əraziniz üçün deyil, qohum əqrabanız üçün, yaxınlar üçün, uzaqlar üçün xəbər verəsiniz. Mütləq seçkilərdə iştirak etsinlər, mütləq orada demokratik düşüncəli bir adama səs versinlər, mütləq Azərbaycanın bu proseslərdə mövqeyini, yerini, Azərbaycan seçicisinin vəziyyətini dəyişə biləcək bir siyasət, bir yön ortaya qoyulsun. Azərbaycan yeni bir mərhələyə çıxsın. Biz
içi mən qarışıq, həyatımızın bəlli bir hissəsini artıq keçmişik, bəlli bir yaşını keçmişik, amma bizdən sonra gələn nəsillər var, bizdən sonra gələn övladlar var, biz onların taliyinə borçluyuq, biz onların taliyinə cavab deyik, biz o missiyanı o qədər uğurla həyata keçirtməliyik, bugün üzərimizə düşən missiyanı, millət vəkili missiyasını, seçici missiyasını, vətəndaş missiyasını o qədər uğurla yerinə yetirməliyik ki, bizim o insanların, gələcək nəslin hamısı növbəti mərhələdə bizim çəkdiyimiz ağrını, acını çəkməsinlər. Bizim insanlarımızın yaşadıqlarını yaşamasınlar. Bizim Qarabağ problemimiz var, bizə miras qoydular babalarımız bunu. Həll edə bilmədilər. 1905-ci ildə həll edə bilmədilər. 1918-də həll edə bilmədilər. 1920-də həll edə bilmədilər. 88-90-cı ildə həll edə bilmədilər. Bugün 2020-ci ildə o problem bizim balalarımıza miras qoyulub. O problem başlayanda 20 yaşında olan İqbal Ağazadənin bugün 50 yaşı var. Və 50 yaşında artıq mənim edə biləcəyim, əlimdə silah döyüşə biləcəyim, bəlkə özümdə güc təpər tapıb yenə döyüşə bilərəm. Amma 20 yaşımda o vaxt getdim, döyüşdüm. Hər ya zəlzələdən, ya vəlvələdən siyasi xəttin doğru olmaması gətirdi. Elə yerə çıxartdı ki, biz o problemi həll edə bilmədik. İndi bunu qoymuşuq növbəti nəslimizə. İndi qoymuşuq yeni nəslin boynuna problemi. Bugün Azərbaycanda insan haqlarının, demokratiyanın vəziyyəti, hüquq mühafizə orqanları, məhkəmənin sərbəstliyi məsələsi o qədər qəliz bir durumdadır. Biz zaman-zaman həll edə bilmədik, indi övladlarımızın üzərində qalıb. Hərdən çox tez-tez səslənir. Televiziyalarda da görürük. Bəlkə müəllimlərimiz də var burada. Məktəbdə də deyirlər, vətənpərvərliyi təbliğ edin, insanlarımız vətənpərvər böyüsün. Dostlar, vətənpərvərliyi sözlə təbliğ eləmək olmaz. Vətənpərvərlik bir nümunədir. Böyük bir söz var, deyir, vətəni iki şeyə görə sevirlər. Ordusuna görə, bir də məhkəməsinə görə. Ordu onu xarici müdaxilədən qoruyur, məhkəmə onu daxildəki ədalətsizlikdən qoruyur. Ordumuz bugün elə bir dönəmdəyik ki, 20% torpaqlarımızı itirmiş, aldayıq, onu geri ala bilməmişik. Məhkəməmizdə isə ədalətsizlik baş alıb gedir. Mən hansı bir vətəndaşın yaxasından yapışıb da deyə bilərəm, vətənpərvər ol. Haqqı pozulan bir vətəndaş məmurundan, o birisindən, bu birisindən şikayət üçün məhkəməyə müraciət edəndə qanun fərdləşdirilir. Adamların haqqına, hüququna yox, adamların cəmiyyətdəki yerinə, roluna və sonda onun məhkəməyə, hüquq mühafizə orqanlarına ödədiyi pula rəğmən qərar çıxarır. Bu tipli məsələləri biz gələcək nəslin üzərinə qoymuşuq. Bugün pensiya yaşı Azərbaycanda 65-ə qaldırılır. Azərbaycanda uzun ömürlüyün indeksi 68.5 və 71 yaşdır. Təsəvvür edin, orta statistik rəqəm 3 il cəmi adamlara imkan verir pensiya təminat almağa. Ya uzun ömürlüyü artıracaqsan, insanlar uzun ömürlü bir həyat yaşayacaq Azərbaycanda, ya pensiya yaşını aşağı salacaqsan. Çox qəribə bir tendensiya yaranıb. 45 yaş olur adamların, işə qəbul etmirlər. Deyir, yox, sən yaşlaşmısan. 65 yaşdan da tez pensiya vermir. Ya, deyirsən, bütövə dəymə, paranı doğrama, doğra doyuncayı. Nə tər yesin, nə yesin və necə yesin. 45 yaşı keçmiş adamların çoxun işə götürmürlər. Hətta 45 də mən biraz çox belə lütf elədim, yuxarı rəqəm dedim. 35-dən sonra insanları işə qəbul etmirlər. Mən Milli Məclisdə bunu qaldırmışam, yəqin YouTube kanalını izləyənlər görər orada demişəm. Demişəm, siz idmançı zad yetişdirirsiniz, bu 45 yaşındakı adam işə götürmürsünüz. Bu marafona gedir, ya bu işləməyə gedir. Sən bunu necə işə götürə bilməzsən? Götürürsənsə, götürəcəksən ta 64 yaşına qədər, əgər. Yox, götürməyəcəksənsə, yaşını salacaqsan. Biz təklif etmişik. Azərbaycan xanımları bugün 55 yaşından pensiya təminatı verilsin və ona 55 yaşında məcbur olunmasın işdən çıxacaqsan. Pensiyasını verəcəksən, istəsə işini davam etdirə bilər. Kişilərimiz isə 58 yaşından. Ən azı 10 il hər bir adama pensiya təminatı verilməlidir ki, o adam 10 il heç olmasa sərbəst pensiyasını ala bilsin. Biz hamımız sosial ödəmələr eləyirik. Pensiya kartlarını vasitəsilə ödəmələr eləyirik. Sən mənim ödəməmi alırsan da, sonra mən onun pulunun miqdarını da vermirsən. Və o, danışacam indi. O məsələ mütləq həll olunmalıdır. Biz onu da gələcək nəslə buraxa bilməməliyik. Mən bayaq qeyd etdim. Azərbaycanın gələcəyi bizim körpələrdədir, uşaqlardadır. Azərbaycan uşağının bugün yeməyi, içməyi, geyimi o səviyyədə təmir olunmalıdır ki,
hər kəs valideynin imkanlarından asılı olmayaraq dövlətə baba deyə bilsin. Dövlətə bu mənim babamdır deyib ətəyindən yapışa bilsin. Nə edəcək dövlət? 18 yaşına qədər sahib çıxacaq. Nə edəcək? Bir uşağın aylıq minimum zəmbili, istehlak zəmbili 170 manatdırsa, 170 manat hər bir doğulan uşaq ta 18 yaşına çatana qədər almalıdır ki, ən azı valideynin ya zəlzələdən ya vəlvələdən başına bir iş gəlməyindən, işsiz qalmağından, işinin pulunun az olmasından, əmək haqqının az olmasından asılı olmayaraq onun qidası, onun geyimi hər bir şeylə təmin oluna bilsin ki, o təhsilini davam etdirə bilsin. Valideyn artıq onu təhsildən yayındıra bilməsin. Biz də bilirik, bu cəmiyyətdə yaşayırıq. Uşaqlar bəlli bir yaşa çatandan sonra geyimi pis olanda artıq məktəbə getmək istəmir. Təhsildən yayınır, çünki psixoloji baskı var sinifdən. Biz əvvəlcədindən dedik, elə bir vahid forma müəyyən olunsun ki, o vahid forma dövlət tərəfindən verilsin. Bunun mahiyyəti 40 milyona yaxın vəsaitdir bütün Azərbaycan məktəblilərinin ümumi geyiminin. 40 milyon vəsait eləmir. Ayır bunu dövlətdən, o vəsaiti dövlət versin, hər bir adamın da geyimini dövlət təmin eləsin vahid geyim forması ilə. Niyə onu valideynin ixtiyarına baxsan? Nədir bir uşaq 40 min, 40 manat pul verəcək, 35-40 manat pul verəcək, sən onu valideynin cibindən alırsan? 40 milyonu yoxdur mu bir neft ölkəsinin, vətəndaşının? Yoxdur mu 40 milyon versin, uşaqların geyimini versin? Deyirlər ki, 4 milyarda qədər vəsait lazımdır uşaq pulunun ödənməsi üçün. Biz təklif etdik, kompromis variantda təklif etdik. Dediyim, mərhələli həyata keçirdik. Mərhələli həyata keçirdin. 1 yaşından 5 yaşına qədər bir qrupu, 5 yaşından 10 yaşına qədər bir qrupu, 10 yaşından 18 yaşına qədər bir qrupu fərqli şəkildə kompensasiyalar müəyyən edin. Ailənin gəlirlərinə uyğun kompensasiyalar müəyyən edin. Amma mütləq verin. Mütləq verin. Bəzən çox geniş danışırlar, sosial yardımlar ödənilir, sosial müavinətlər ödənilir. Bir ölkədə ki, sosial müavinətlər var, demək vəziyyət yaxşı deyil. Yoxsa dövlətin əlinə baxıb adam niyə getsin sosial müavinət alsın ki? Adamın əmək haqqı, adamın işi gözəldirsə, adam nədən sosial müavinət almalı? Demək, vəziyyətimiz pisdir. Sosial vəziyyətimiz ağırdır. Sosial vəziyyət ağır olduqca, insanların məişəti pis olduqca, bizim düşüncəmiz, təhsilimiz, mədəniyyətimiz yavaş-yavaş aşağı inəcək. Təhsildən danışır, məktəbdəki təhsildən. Məktəblərdəki danışacağam. Bəli. Əvvəla biz məktəb təhsil sistemini, məktəb təhsil sistemindən də bağlı mövqeyimi ifadə edeyim qısaca. Bundan bağlı YouTube-da var. Bundan bağlı da mövqeyimi zaman-zaman parlamentdə demişəm, bir daha deyirəm. Əvvəla məktəblərdə qruplar elə formalaşdırılmalıdır ki, o qruplar gerçəkdən müəllimdən təhsil ala biləcək sayda olsun. Şirdib, böyüdüb, çox saylı uşaqları doldururlar bir auditoriyaya. 45 dəqiqəlik dərsdə bir də görürsən 40 nəfər oturur. 45 dəqiqəlik dərsdə 35 nəfər oturur. 17-16 nəfərdən artıq adam 45 dəqiqəlik dərsdə heç nə qazana bilməz. Dövlət bunun qayğısına qalmalıdır. Dövlət bunun düzgün bölüşdürməlidir. İkinci, dövlət müəllimlərin bilik səviyyəsini o səviyyəyə çatdırmalı və o səviyyəyə yoxlamalıdır ki, onlar məktəbdə təhsil verə bilsin. Acı da olsa deyəcəm, çox təəssüf doğuran hal bilirsiniz mədə? Universitetlərimizdə, institutlarımızda o adamlar gəlib orta məktəb müəllimləri olurlar ki, sonda onlar ən aşağı təhsil alırlar. Ən pis oxuyanların bütün müəllimlərə şamil deyil, amma təəssüf ki, əksəriyyəti belədir. Və onun əziyyətini təkcə valideynlər yox, bütün cəmiyyət, bütün dövlət çəkir. Millət savadsız olacaqsa, millət təhsilsiz olacaqsa, millət elmsiz olacaqsa, mədəniyyətsiz olacaqsa, axırımız bərbad olacaq. Bunu hər kəs bilir və hər kəs bundan başlamalıdır. Mənim parlament çıxışımda da var. Bu millətdə insana qoyula biləcək kompensasiya kanalizasiyaya qoyuldu. İnsana qoyulmalı olan investisiya yola qoyuldu, daşa qoyuldu, divara qoyuldu. Bir insana investisiya qoyulmalı. Bir insan üçün investisiya qoyulmalıdır ki, bu insanları oxusun, bir yerə çıxsın, bir yerdə təhsil alıb bu insanlar normal millət üçün, vətən üçün, dövlət üçün, cəmiyyət üçün xidmət edə bilsin. Və nəticədə nə olur? 3-5 müəllim qalır,
savadlı müəllim. Onlardan məktəbdən aldıqları aşağı maaşın hesabına yaşaya bilmirlər, repetitorluq edirlər. Nə olur? Olur ki, məktəbdə tədris sıfır inir, ya qalıb məktəbdə məndən məşğul olacaqsan, ya evimə gəlib məşğul olacaqsan. Beləcə, valideynin ikinci dəfə cibinə girirlər. Azərbaycanda konstitusiyada da, təhsil haqqında qanunda da çox açıq yazılıb. Hər bir Azərbaycan vətəndaşı həm ibtidai və icbari orta təhsil, həm də ali təhsil dövlət hesabına bir dəfə pulsuz təhsil almağa haqqı var. O haqq vətəndaşa qaytarmalıdır. Mən təhsillə bağlı dediniz deyə bu hissəsinə də toxunmaq istəyirəm. Biz qəti şəkildə dövlətin balansında olan universitetlərdə, institutlarda pullu təhsilin olmasını qətiyyən yolu verə bilmərik və sona qədər buna qarşı mübarizə aparacaq. 700 bal topluyor. Adam 700 bal topluyor. Biri də 350 bal topluyor. Gəlir bir auditoriya oturur. Turanda da eyni diplom verilir. Biri pul ödəyir, biri pul ödəmir. Bu nə deməkdir? Bu nə təhsil sistemidir? 4 illik bakalavr təhsil sistemində, 4 il bakalavr təhsil sistemində hər bir Azərbaycan vətəndaşı istisnasız halda dövlətdən pulsuz təhsil alacaq. Bir mənalı bunu etməlidir. Dövlət buna gec-tez qayıtmalıdır. Kim istəyir, geçsin özəldə oxusun. Yox, bəlli bir keçid balını keçmirsənsə, dövlət universitetindəsənsə, balından asılı olmayaraq, sən artıq onu ödəyib, ora daxil olmasansə, pulsuz oxuyacaqsan. Heç bir halda dövlətə pul ödəməyəcəksən. O cümlədən bir dəfə magistr təhsilini pulsuz ala bilər. Hə, adam 4 il oxudu, bakalavrda oxuya bilmədi. Ya varalandı, ya gücü çatmadı, ya bilik səviyyəsi aşağıdır. Təkrar kursda qalıb 5-ci oxuyursanız, istəyir, davam etmək istəyirsən, get pul ver dövlətə. Dövlət ödə. Amma 4 il adam kimi oxuyacaqsan. Oxuyacaqsansa dövlət sənə pulsuz təhsil verməyə borçludur. Bu da bizim ümumi yanaşmalarımızdan biridir və bunları biz zaman-zaman da bunların hamısına qayıdacağıq. Bugün hüzün günüdür, həm də bayaq qeyd etdiyim kimi. İçimizdə veteranlar, şəhid ailələri, müharibə qaziləri, hər kateqoriyadan olanlar var. Əslində, Azərbaycan əhalisi o qədər azdır ki, o müharibənin, o ağırlığın dəymədiyi, toxunmadığı insan, dəymədiyi, toxunmadığı ailə qalmayıb, hamımıza toxunub. Tərpətsən, sağımızdan, solumuzdan şəhid qanı fışqırar. Mən arzu edərdim ki, bu millət özünə, torpaqlarına hakim olsun. Biz zaman-zaman torpaqlarımızı itirə-itirə gəldik, bu yerə çıxdıq. Mənim seçki platformamın ən prioritet məsələlərindən biri də Ermənistan-Azərbaycan münaqişəsinin həllidir. Qarabağ münaqişəsinin həllidir. Pafosla qəbul etməyin, amma gerçək olan budur. Biz bilirsiniz mi, niyə biraz da sınmış millət olduq, əzilmiş millət olduq, itirmiş millət olduq. Biz Güney Azərbaycan itirdik, Təbriz itirdik. Urmiyan itirdik, Xoy itirdik, Səlmas itirdik, Qaradağ itirdik. Eh, bıraxdıq, bir əlimizi yerlədik, getdik. Biz Borçalını itirdik, Qaraçöp itirdik, bir əlimizi yerlədik, getdik. Biz Dərbəndi itirdik, bir əlimizi yerlədik, getdik. Biz İrəvanı, Göyçəni, Zəngəzuru itirdik, bir əlimizi yerlədik, getdik. Və onun müqabilində Qarabağı da itirdik. Əgər bu dəfə əlimizi yerləsək, mən sizə əmin edirəm, növbəti itkimiz olacaq, har olacaq deyə bilmərəm, amma mütləq olacaq. Ona görə, sona qədər bu millətin bütün hüquqları, haqları nə qədər imkan verir dünya qanunlarına uyğun olaraq, o torpaqların geri alınması üçün hər zaman açıq qeyd etmişəm. Mən, mənim iki övladım da hazırdır. Şəhid olmağa mən də iki övladım da hazırdır. Və bunun üçün heç nədən, heç vaxt çəkinməmişim. Amma bizim başqa cür həll etmək imkanlarımız da var. Sülh yolu da tükənməyib. Amma onun da siyasətini, onun da altyapısını gərək fərqli şəkildə qurasın. Biz orada yıxılmışıq, Qarabağda. Ona görə bugün dizlər üstəyik. Haqqımızı tələb edə bilmirik. Haqqımız pozulur, hüququmuz pozulur. Evimizdə problemlərimiz var. Çünki diz üstə düşmüşük orada. Diz üstə olan insanların vəziyyəti həmişə ağır olur. Orada bir qalibiyyət, Qarabağda bircə qalibiyyət, torpaqların geri alınması bizi dimdik ayaq üstə saxlayacaq. Və o millətin qarşısında nə hüquqlarını pozan, nə haqlarını alan, nə hüquqlarını əl uzalan, nə səsini oğurlayan, nə mövqeyini oğurlayan, nə balasının boğazına girən,
korrupsiyaya, rüşvətə bulaşmış bir adam dayana bilməz. Ona görə mütləq və mütləq Qarabağda alınmalıdır. Mən hamınıza təşəkkür edirəm. Hamınızın qarşınızda baş əyirəm. Mənim sizə borcum var. Məni böyük siyasətə sizlər gətirmişsiniz, siz seçicilər gətirmişsiniz. Çıxışlarımda tez-tez deyirəm, bir daha qeyd edeyim. Valideynin haqqı övladların boynundadır. Hər bir övladın boynunda bir valideyn haqqı var, bir ata haqqı var, bir ana haqqı var, bir ağsaqqal, bir ağbirçək haqqı var. Hər bir valideynin haqqı var övladın boynunda. Hər bir siyasətçinin boynunda bir seçici haqqı var, bir vətəndaş haqqı var. Mənim boynumda sizin hamınızın haqqı var. Haqqınıza layiq olmağa çalışacağım. Bunu söz verirəm. Mən yalan danışmamışam sizə. Bundan sonra da olmayacaq. Hər kəsin gözünün içinə diş baxmağı öyrənmişəm, yenə baxacağım. Bacarmadığım şeyi deyəcəm, bunu bacarmıram. Amma ən başlıcası, orada, o parlamentdə məndən heç biriniz utanmayacaqsınız. Heç biriniz məndən xəcalət çəkməyəcəksiniz ki, mən bu adama nahaq səs verdim. Hamınızı bağırıma basıram. Allah sizin evinizdən, eşiğinizdən, işığı, nuru, ruzini bərəkət əski eləməsin. Ən başlıcası, hamınıza bu 2020-ci ildə sevdiklərinizə, sizi sevənlərin hamısına can sağlığı arzulayıram. Canınız sağlam olsun, ruhunuz azad olsun. İnşallah mütləq udacaq. Sözünüz, tapşırığınız. Buyur anam. Sözüm söhbətim oldu ki, burada yataqlarda yaşayırım. Bilirəm. Bizdə ışıq sistemi idi. Atasının yoxdur. Bilirəm, mən... Aynən qədər biz ışıq pulu veririk. Demək... Onunla nə can sağlam olacaq? Doğrudur. Yadınızdadırsa, mən çox istərəm ki, o nənəmizə onu da tapıb göstərən olsun. Mən sizin binanı, o cümlədən də Şıxlinskidə iki binamız var bizim. Nazirlər Kabinetinin qarşısında dəfələrlə qaldırmışıq o məsələni ki, bura bina istismara qəbul olunub, qaz çəkilməlidir. Və ən azı qaz çəkilməyəcəksə, işıq limiti aşağı indirilməlidir. Bu məsələni bir daha söz verirəm ki, bir daha qaldıracaq hökumət qarşısında. Bilirəm, atapleyin, əgər qaz çəkilmə olsa, katerli məsələsini mən söz verirəm ki, həll edəcəm. İndi bəyənmədikləri Sovet hökumətinin dövründə elə idi, bizim limit aşağı idi. İndi də eləyəcəyik onu inşallah. O, həmişə mən deyirəm, indi deyirəm, heç kəsən də qorxuram, heyf o yerin babanın hökumətində. Müstəqilliyimizi o qədər möhkəmlədəcəyik ki, hər kəs müstəqillikdən xoşbəxt olacaq. Eşq olsun hamımıza. Sağ olun. Sağ olun. Görəcəyik, mütləq görəcəyik. Aycan. Dedim, o umumi məsələlərin hamısı oxuyur, qutarır, qalır ona görə. Hökumətimizə gedib qulluq eləyib, gəliblər, boş işlədilər. Əsgərlikdən gəlir boş, universiteti qutarır boş. Qapılar qoyulmalı. O məhəllə problemləri həll edəcək. Mən bu boyda bir kişi... Ağ bir şey ananın qarşısında gözünün içinə deyib də, bir yalan deyib gedərmi? Mən eləyə bilmərəm. Mənim ilə bayaq da yaxşıyız, sizə inanırsam, yoldaşım qaynaşçı işləyir. Məsələn, biz ayda 100 manat mı, 70 manat işıq pulu verirəm də, özüm də gəncə onda birinci bilgi yaxşıyız. Əgər bizim pensiyamız yoxdursa, uşaq pulu üzvü yoxdursa, biz aylıq o pulu necə verəm? Mən o limiti dedim, o limiti mütləq və mütləq təşkil edəcək. Bizə istiliş estimi olsun, ya işıq pulu nəsə buna bir kəlmə olmalıdır. Pensiyanı o qədər qaldırıb, Mən uşaqa bir meyvə aldım, bilmirəm də. Niyə o binaya ata bilim çəkmədər? Qod var, bina var. Yoxdur gəlsin, keçdi binanı çəkəcəkdir. Atəcəm, mən binəbələrim, gecə qulluq xəstələnir. Mən onlara dərman pulu ala bilirəm, özünə pensiyə çalıram, özünə xəstəyəm, qabrı eləkəsəkəm. Mən ona alındım, mən ikinci uşaqım, ona görə ki, yoxdur, sistem yoxdur. Mən söz verirəm ki, o məsələləri ən ümumdə məsələm olacaq. İyidir, bir kəlmə sözüm, yaralı yerimə gəlir. Yollar nə gündə? Dedim onu. Uşaq çıxır. Burada blok deyil, umar mələ. Burada blok var, o blok dəyişilməlidir. Ona görə, bu binalar hamısı əziyyət olunan. Ən çıxır. Ağızda da gəlir. Ağızda da gəlir. Sağ olun.
Mütləq, mütləq. Yəni rayonlarda qaz yanırsa, biz paşalar içində oturmuşuq. Mütləq eləyəcəm onu. Ona mənə söz verirəm ki, o binaya qaz da çəkiləcək, atapleniya da olacaq. Bir mənalı istilik sistemi qurulacaq orada. Mümkün deyil. Amma o həll olunana qədər də mütləq qaz limiti aşağı, işıq limiti aşağı salın. Onu da eləyəcəyik. Narahat olma. Bu məsələ heç vaxt Milli Məclisdə qalmayıb. Nə də onu qaldırmaq üçün kimsə fikirləyir. Mən sizdən xahiş edirəm. Bax, veteranlar kim şəhiddir? Allah rəhmət eləsin. Kim əlildir? Bunlara müəyyən imtiyazlar var. Amma veteran haqqı. Veteran bizə imtiyazlar verir. Gəlib qoşqona keçə bilmirik. Kimsə deyirlər ki, bir də mənim dərmanım çox bahadır. Eləcə, seçsən inşallah mısın eləcə? İnşallah. Allah qoşur, bax, mən seçiləcək, hər şey həll olunacaq. Hamısı həll olunacaq. Yo seçilenler hemse deyip sözünde. Biz şefe niye bu çocuğunu her defa diyelim o da da bir şey yapmasın. Karan an. İnşallah onu həll edəcəm. Seçki bu tərəfə. Seçki bu yerə, amma bir sürü keçi vermir ki, hələ də problemdir. Bu yaşa bir şey olar, qasız olar. Seçkilərdən sonra qərar verir.